Mən də onu deyirəm İntizam də. Mən də komissiyası. deyirəm ki, Onun adı necə intizam ki intizam komissiyasıdır. komissiyası deputatların fəaliyyətinə nəzarət eləyir, qoy bir nəfər də müxalifətdə bir İcra strukturda hakimiyyəti təmsil başları olunsun. yanında şura var. Sizin məlumatınız yoxdur. Yox, nə şurası? Və orada vətəndaşlardır. Bizim, nə vətəndaş? Bizim, Xəbəriniz yoxdur bizim, mu? Biz, əgər mən... Tural bəy, Bax, siz bilmirsiniz, deyirsiniz, siz bilmirsiniz, heç şey yoxdur Ay dünyada. Vüqar Siz bəy, əgər bilmirsinizsə. mən bilmirəmsə, sizə əmin eləyirəm ki, heç kim bilmir. Niyə? Əgər mənim rayon, baxın, regionlarda bizim rayon təşkilatlarımız var, Yerli kifayət icra qədər. Əgər hakimiyyətləri- onlar orada, baxın, o rayonun aktivistləri deyirlər, hə? Rayonda aktivistlər. Tural bəy. Əgər baxın, müxalifət Müşavirə partiyası, edirsən danışmağa. bir dənə bu cür müxalifət müxalifət partiyasının rayon təşkilatının sədri. Baxın, Bayaqdan rayon mən təşkilatı bayaqdan deyim, rayon təşkilatının sədri o şuradan xəbərsizdirsə, bundan kimin xəbəri var? O gizli tender kim? Bunlar da gizli iclas keçirirlər belə. Absolut olaraq yox. Necə? Yerli Mən icra bilmirəm. hakimiyyətləri, mərkəzi icra hakimiyyətləri yanında da olduğu kimi nazirliklər, komitələr yanında ictimai şura var. Bilirsinizmi onu heç olmasa? O ictimai Bilirsinizmi? şuralar Yox, təbii ki bilirsinizmi? var. O ictimai- Tural bəy, sualıma Bir cavab ictimai verin. təbii ki, nazirlər Bilirsiniz. ictimai şuranı özü seçir. Biri, bax siz hər şeyi belə bir şey söyləyə Özü bilərsiniz. seçir də yəni. Üzr istəyirəm. Məni tənqid eləməli adamı özüm İnanın ki, seçirəm, sonra inanın, qədər inanın şeydir. yüzlərlə mənə faktım var ki, mənə xahiş ediblər ki, dostlardan xahiş eləyin, ictimai kimə təsiriniz varsa, Bəli. vətəndaş cəmiyyət təşkilatlarından mənə səs versinlər, ora seçilim və seçiliblər və yaxud seçilməyiblər. İnanın ki, tam siz dediyiniz Hansı kimi deyil. ictimai şuranın bir nazirliyin əleyhinə çıxıb bəyanat verdiyini görmüsün indiyə İctimai qədər? şuralar necə Mümkün ki, deyil, yox, mərkəzi heç icra biri. hakimiyyətlərində də var, yerli icra hakimiyyətlərində də var. Var, var, var. Hanı? İşləyib işləməsi mənim Eşitmisiniz məsələm Heydər deyil. bəy? Mən tutaq siyasətdən Nazirlikdə xəbərim. var. Eşitmisiniz. Nazirlərdə Yox, var. icra başçılarında. Yerli icra eşitmisiniz. hakimiyyətlərində də var. Var, eşitmisiniz. İctimai şuralar var. Yox, bax bir jurnalist, bir partiya sədri xəbəri yoxdur. Yox, Mən İctimai səninlə Şura- küçədən soruşsaq Nazirlərdə heç kim deyirəm, xəbər. Misal üçün təhsil naziri, digər O nazirlər. da simvolikdir, onunla barədə Yerli istəsə icra hakimiyyətlərində də İcra var. Bu hakimiyyətlərində da də yəqin ki, bununla bağlı yerdə adətən strukturlar var. sayılan, seçilən, Amma Tural bəyin fikri ondan ibarət. Orada Bunlar şəhid olsa- ataları da var, Bəli, şəhid anası təbii, da var, bunlar qazilər də var, Bunlar- ağsaqqallar da var, gənclər də var. İctimaidə sahib seçilən insanlar o şurada da fəaliyyət göstərirlər.